Bismillah və elhamdülillah və səlatu və salamun alə rasulillahi ammə ba'd. Əməli dostlarımızdan biri Ənşad Mirin bir iddiası ilə əlaqəli bir video rolik göndərib bizə. İndi mövzu ilə tam tanış olmasam da, amma orada danışılanlardan belə görünür ki, söhbət Ənisa ən surəsi 3-cü ayə ətrafındadır. Yəni bir kişinin bir neçə dəfə evlənməsinin icazəli olub-olmaması. Hər bir halda məhfuz bu deyil. Deməli, orada bu adam Ənsə surəsi 3-cü ayədə qeyd olunan fənkuhu feilini gətirir və sonra Ənnur surəsi 32-ci ayəyə gedir və o ayədəki va ankuhu feilini gətirir. Və sonra sanki bu Quran tərcüməçilərinə irad tutaraq bir növ öz aləmində bu tərcümələrdə səhv tutmuş kimi deyir ki, xeyr ola siz Ənisa surəsi 3-cü ayədəki fənkuhu feilini evlənmək kimi tərcümə eləmisiz. Amma Nur surəsi 32-ci ayədə gələn o ənkuhu feilini isə evlənmək kimi yox, evləndirmək kimi tərcümə eləmisiz. Yəni subay kişiləri, ərsiz qadınları evləndirmək və qeyd eliyir ki, xeyr ola. Burada belə tərcümə eləməsiniz. Burada belə hal bu kişi hər iki sözdə, hər iki feildə eyni sözdür, eyni feildir. Aralarında heç bir fərq yoxdur. İndi bunu dinləyən bə arab din bilməyən adamlar da sırf cəmaət deyə bilər ki, elə bu nə deyir? Düzdir. Biz bundan qabaq da demişik ki, bu adam ərəb dilini, yəni orta səviyyədə belə bilməyən, nəinki ərəb dili. Bu adam heç üzündən normal Quran oxumağı bacarmayan birisidir. Qaldı ki, ərəb dilini bilsin. Və bu danışıqı da bir daha bunun sübutudur. Bu danışıqı da bunun bariz bir nümunəsidir. Baxın, burada ayədə nə dedi? وإن خفتم ألا توكستوا فليتما فانكحو ترجمəsinə necə veriblər? Yetim qızlara qarşı ədalətli olmayacağınızdan qorxursunuzsa, onda xoşunuza gələn, xoşunuza gələn baxın. Halal qadınlardan 2-ci, 3-ü və 4-ü ilə evlən. Eyni məsələni Quran-Kərimin 24-cü surəsi var. 24-cü surənin 32-ci ayəsindən gəlin baxın. Baxın burada deyir, فانكحو mənasına necə veriblər? Evlənin. İndi gəlləm açıram 24-cü surənin 32-ci ayəsinə. Baxın burada nə deyir? Vankihu. Tərcüməçi necə veriblər? Ən axırda evləndirin. Nöldür bu tərəfdə Nisa surəsində gələndə evlənin. Eyni söz gəlir Quran-Kərimin Nur surəsinin 32-ci ayəsində. Burada evlənin mənasını verirsiniz. Ayrı vaxt deyirlər ki, Ərəblərdən yaxşı bu qardaş, buyurun. Tərcüməsini verin. Mənalandırın. Ə, mən də deyim ki, bəli, həqiqətən halal olsun sizə. Doğru buyurdunuz. Mən səhv eləmişəm. Hər kəsdən üzr istəyəcəyimi deyəcəm. Burada mövzunu çox uzatmıram. Qısa olaraq Ən-Nisa surəsi 3-cü ayədə gələn fənkuhu feili bu nəkəha feilinin əmridir. Nəkəha, yənkuhu, inkəh cəmda inkuhu burada da f bağlayıcısı gəlib fənkuhu. Və orada da həmzə, həmzətül vasl'dır. Və fənkuhu nəkəha feilindən mənası da evlənməy etməy idi. Yəni ayədə gəlir ki, 2, 3, 4 qadınla evlən. xoşunuza gələn. Nur surəsi 32-ci ayədə gələn və ənkuhu feili isə nikah feilinin əmri deyil. ənkaha feilinin əmridir. Yəni ənkaha yunkuhu ənkih وأنكحوا mənası da evləndirmək demək idi. Yəni bu feillər ayrı-ayrı feillərdir. Biri nəkəha feilidir. Mənası evlənmək demək idi. O birisi isə ənkəha feilidir. Mənası evləndirmək demək idi. Yəni fənkuhu və ənkuhu bu cahilin iddia etdiyi kimi eyni sözlər, eyni feillər deyil. Ayrı-ayrı feillərdir. Və bu adam Yəni ibtidai səviyyədə ərəb dilini bilməyən və iki feili bir-birindən ayır edə bilməyəcəyə qədər ərəb dilindən cahil olan birisidir. Xeyr olsun sizə. Doğru buyurdunuz. Mən səhv eləmişəm. Hər kəsdən üzr istəyəcəyimi deyəcəm.